Fuat Əzizadə var yanımda, gənc xanəndəmiz. Fuat, axşamınız xeyir olsun. Siz nə ifa edəcəksiniz bugün? Axşamınız xeyir olsun. Mən də Zabıl Səgahı ifa edəcəm. Fuat, sizə də uğurlar arzulayırım. Buyurun səhnəyə. Görünür her tilakim
kürrey ateş suzağına düşen verdir necə kim xalı siyah arz canana düşər da Aman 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 a
Müberra görünüyor her tilakim türü ateşi süzana düşer her yaman yer ki olayım her yaman yer ki olayım yaxşıların məzlidir Ləl daş içləyəm Xəzinə dəxil bir anə düşər Ayam aman, aman, aman Yar, olur yaxşıların məzri deyir Ləl daş içləyəm xəzinə dəxi bir anə düşəm Şallı qəyyamına xoş deyiverdi Necə kim xalı siyah ardı canana düşər Ey bir dadi Ey bir dadi qəm zindana giriftar olmaz Bir sənə Giriftar olma Bir sənə Bir mənə bir Yusuf kimiz kənara düşər Eşqə düşmək sənə düşməz Qocalıbsan belə doyur Eşqə düşmək sənə düşməz Qocalıbsan belə dur Belə işlər Belə işlər yenə Vaqif kimi oğlana düşən Bu dağlarda maral gəzər No.
mən yarımı çox sevirəm. Necə ifa etdi? Bu sualla biz əlbəttə ki, yenə də dəyərli müsüllər heyət üzvlərimizə müraciət edəcəyik. Nəzakət xanım, buyurun. Fuad Maşalı, Zabıl Seygahı deyərdim ki, Bərdəş Maye, orada müyyət elədin, müyyət edəydin. Manənd müxalifdə seyqəha keçdin. Bir tövsiyəm olacaq. Təsdifi də çox gözəl bəmzil elədin, Fuad. Səsin, maşallah, sənin rezin kimidir. Hara qədər gedir, elə bil ki, çəkirsən, gedir. Amma çəkəndə o gözəlliyi səsin geri itirməyək. Bax, o var. Gözəlliyin itirməyək. Təbii ki, sən bütün registrlərdə çox gözəl ifa edirsən. Təbii ki, qiymətin də həmişə ondur. Tövsiyəmdir o. Yəni, tövsiyəm olar ki, biraz, necə deyərlər, məlahətini itirtmə səsinin. 10 bal. 10 bal, təşəkkür edirik. Teyib əlim, buyurun.
Yaxşı Zabıl təqdim elədi bizə. Fuad, çox sağ ol. Mənə şəxsən xüsusilə mayəsi xoşuma gəldi. Çox xoşuma gəldi mayəsi. Belə dolğun bir mayə oxudun. Muyyed elədin. Çox qəşəng. Manəndi müxalif və zil manəndi müxalif. Nəzakət xan bir şeyi düz qeyd edir ki, Fuad, yəni sənin səsinlə diapazonu yaxşıdır. Həmin səsin gücü yaxşıdır, dinamikdir. Biraz zilləri oxuyanda biraz çəkil mikrofondan ki, laf çox mayədə düzdür. Yaxınlaşmaq lazımdır ki, dolğun. Onsuz da dolğundur mayəsi də qəşəngdir. Zillərdə biraz çəkilsən, daha effekti olar. Bağlaca çəkilsən. Belə xoşuma gəldi mənim də. Gözəldir, maşallah. 10. 10 bal, təşəkkür edirik. Sərdar müəllim, buyurun. Bayaq Ülker Abdullayev haqqında dediyimi mən Fuad'a da şamil edirəm. Çünki Fuad'ın da hər ifasını gözləyirəm. O da öz ifasını, öz yaradıcılığını, ciddi yanaşan, məsuliyyətini yanaşan iştirakçıdır. Bir şey gözəldir ki, onun bütün içi muğamla doludur. Onun təkcə səsi yox, bütün qəlbi. Allah da ona bütün imkanları verib ki, muğamı bütün genişliyi ilə əhatə eləyə bilir. Hələ bugün də sübut elədi ki, bəmdən zilə, zildən bəmə necə rahatlığına keçə bilir və yaxud hər hansı bir şöbədə dayana bilir, onun bütün məzmununu bizə çatdıra bilir. Fuadın həm istedadı var, həm biliyi var, həm də öyrənmək həvəsi çox güclüdür və təqdim etdiyi bütün muğamlar, yəni bütün bu müsabiqə boyu təqdim etdiyinə hər bir çıxışı bir-birindən maraqlıdır. Ona görə mən Fuadı artıq bir yetişkin, bir ifaçı kimi qiymətləndirirəm. 10. 10 bal, təşəkkür edirik. Mələk xanım, buyurun. 10 bal, təşəkkür edirik. İlqar mənim, buyurun. Əladır, gözəldir və Vaqifin qəzəllərinin o ən gözəl beytləri ki, var idi, onları çox qəşən tələffüz elədin, deyir, mərd igidlər özünə məhbəsi meydanı bilir. Sanma hər nakəsi namərd bu meydana düşər. Yəni, Vaqif bildiyi neçə dəfə həbs olunub və demək istəyir ki, əslində, məhdud bir şəraitdə sən orada da özünü göstərə bilərsən. Mərd igid üçün həbsxana özü də bir meydandır. Orada da bir kişilik meydandır. Görürsən, o qəfəsdə necə yaşayacaqsan? Orada sınacaqsan, əziləcəksən, yoxsa elə orada da qürurunu saxlayacaqsan? Mərd igidlər özünə məhbəsi meydanı bilib. O meydanda da meydan bilib desəydin qüsur idi. Meydanı bilib, uzanmalı idi. Sonra onu da gözəl dedin. İkinci beytdə, sanma hər nakəsi namərdə bu meydana düşər. Orada da namərdə bu meydana. Bu cür dedin, gözəldir. Yəni, namərdə bu meydana desəydin qüsur idi. Bir dənə nakəsi, məhbəsi. Məhbəsi meydanı bilir. Vurğunu məhbəsin üstünə qoyma. Məhbəsi meydan demək. Yəni, mərd igidlər özünə məhbəsi meydanı bilir. Yəni, bu cür rahat şəkildə. Bir də ikinci beytdə də çox gözəl bir beytdir. Deyir ki, eybidən saf çıxar, paki mübərra görünər, hər tila kim kürəyi atəşi suzana düşər. Yəni, sən tə deyirdin, xırda bir şeydir. Yəni, o demək istəyir ki, o bir şey ki, alovun içinə düşər, bir qızıl tutalım, pas tutar, istifadə edirik, qızıl pas tutur. Onu yanan alovunu kürənin içinə salırıq, nə olur, əriyir, bütün izir-zibirliyi, hissi-pası gedir, yəni təmiz qızıl qalır. Və insana da ona bənzədir ki, insan nə qədər çətinliyə düşürsə, əzaba düşürsə, yanırsa, əzab çəkirsə, əslində o hissdən, pastan, kinki durətdən təmizlənir. Yəni, insan gələk həyatda çətinlikdən qorxmasın. Çünki birinci beytdə deyir ki, çətinlik insan üçün öz şəxsiyyətini göstərmək üçün bir meydandır. İkinci beytdə deyir ki, artıq xarakterik şeylərdən, artıq rəzalətdən, kindən, küdurətdən təmizlənmək üçün bir vasitədir. Yəni, gözəl tələffüsündə hər şey gözəl idi. Bir o iki dənə xırda detal, bir o kürədir, türə deyil. Çünki bu şeirlər gələcək üçün sizin repertuarınızda oturacaq. İndidən o xırda qüsurları düzəldin ki, gələcək üçün heç nə qalmasın. Qalan əla, təbrik edirəm. 10 bal. Təşəkkür edirik İlqar müəllim, ümumilikdə Fuad Əzizadə. Bugünkü ifasına görə Münsiflər Heyəti üzvləri tərəfindən 50 balla qiymətləndirildi. Sizi təbrik edir, gözləmə otağına yola salırıq.